Hər vaxtınız xeyir əziz podium xanımları. Yeni kolleksiyamızın təqdimatını davam edirik sizlərə. Bax, başlayırıq bu üçlü dəstimizdən. Hansı ki bitmişdi, yenidən siz sifariş verdiniz, biz də götürdük sizə. Baxın, belə bir gözəl üçlü dəst. İşlənmə, bütün bax belə broşvayla, mıncıqlarla. Materialı işıq düşür, siyarı kimi görünür. Amma çox qəşəng, biraz uzaqdan çəkim. Çox qəşəng qaradır. Topiki yaşıl rəngdə, kofta kimi də demək olar. Şalvarı da çox rahat. Şalvarının yan hissələrindən yaşıl kant gedir. Həmin yaşıl kantdan da, bax burada belə bir qəşəng aplikasiya işlənib. Belə bir dəstimiz yenidən satışdadır. Xatırlayırsınızsə, gəlmişdi, bitdi, sifariş verdiniz, yenidən götürdürdük. Bax, bu da yeni gələn, dünən gələn dəstimizdir ki, satılıb artıq biri. Hələ biz onu modelə giydirmək üçün saxlamışıq, vermirik kiməsə. Xanım çox xahiş elədi, biz də verdik bugün ona. Bax, belə bir gözəl rəngi, özü xanımlar həqiqətən də gözəldir. Həm də xatırladım ki, ölçülərimiz böyük ölçülərdir. Baxın, belə bir gözəllik buzovuna poydumdadır. Bax, şalvarı da elə gözəllik alı var ki, bugün bizim gözəl Dilara doktorumuz aldı. Sevə-sevə də giydi. Belə tut, zəhmət olmasa könübədən belə görüntü verik. Baxın, əzlərim, böyük ölçülü belə bir gözəl dəstimiz sizlərə təqdim edirik Zagulba poydumunu. Gəlin, buyurun, əldə etməyə tələsin.